اللهم صل على الله محمد وآل محمد أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقهوا قولي بحق فاطمة وأبيها وبعلها وبنيها والسر المستودع فيها Allahumma salla ala Muhammad va ale Muhammad. Hazrat Amirul Mu'minin Ali əl ibn Abi Talib alayhi salam insanlara haqq qəhli olmağın yolunu göstədib. V eləyə bilərik biz haqq qəhli olmaq hansı yollardan keçir? Haqq ehli kimi yaşamaq hansı yollardan keçir? Həzrət Əmirül Möminlərin mübarət kəlamlarından bunu ələ gətirək. İnsan haqq ehli olmaq üçün əvvəla budur ki, haqqın özün gərək yaşaya. Tarixdə nə çox insanlar batilliklə yaşayıb istədilər ona bir haqq donu geyindirələr, daim əzabların artırdılar. Daim rəsvayçılıqların söxaltdılar. Daim insanlar arasında təfriqənin səbəbçəri oldular. Buna xatır ki, nə qədər haqq-batıl libası geyindirib, haqq kimi təqdim eləmək istəyənlər var. Bular bu növrəsin təsis eləmişdilər. Bu şəxslər bu işi bər paylaşmışdılar, bərgərar etmişdilar, yerdə qalan pislikləri də bulardan öyrəndilər. Bu cəhətdən Həzrət Əmirəl-Müminin buyurur ki, insanın haqq ehli olması üçün budur ki, gərək haqqın özün yaşayasan, ehli olasan. Hər nəyi yaşaya yaşasa insan onun ehli olur. Hər nə ilə həyatın keçirsə insan onun ehli olur. Görürsən, biz də elə özümüzün öz e, cemaatla bağlı olan ünversiya deyəklər ki, falan kəs nə əhlidir, falan kəs nə əhlidir. Biri deyir, falan kəs məsələn hal əhlidir. Əlbəttə ürfani bir haldır, deyirlər özünə məxsus bir halı var. Biri, biri deyir, məsələn falan kəs eş-işrat əhlidir. Nə? İnsan nə yaşayırsa, onun da əhli olur. Həzrət Əmirül Möminin və məsumlar əleyhissalam bizə öyrədiblər ki, hər nəyi yaşasaz, onun əhli olacaqsınız. İstəyirsən Haqqın əhli olasan, gərək haqqın özün yaşayasan. Haqqdan kənar bir yollar tapıb yaşayıb haqq qəhli olmaq üçün özünü istəyirsənsə, sən məcbur ona bir növlə uyğun eləyəsən, bunlar heç vaxt uyğun gəlməyəcək. Bu məsələlər heç vaxt yapışmayacaq. Gərək insan haqqın özün yaşaya haqqəhli ola bilər. Baxın, hətta imamların öz yaxınlarında olanlar elə belə ölkə elə imamla ki bir aradadılar, imamın evinə get-gəliş eləyirlər, imamla oturdur eləyirlər. Elə bununla məsələ bitdi və bunların artıq boynunda heç bir məsuliyyət yoxdu. Hər nə istəsələr eləyə bilərlər. Əksinə haqqın əhlinə qovuşan insanlar, qoşulan insanlar özlərinin digərlərindən daha çox məsul bilsinlər. Öz məsuliyyətlərini başqalarından daha çox dərk eləsinlər. Buna xatir ki Artıq haqqın əhli ilə ki bir arada olub insan mənası budur haqqı başa düşüb. Haqqı başa düşənin cəhaləti bəzən bağışlanmır. Haqqı başa düşənin naadanlığı bəzən keçirilmir və düştürülmür. Haqqı başa düşməyənin qəflətindən bir güzəşt var. Amma haqqı bilənin bilə-bilə qəflət eləməsindən bəzən İnsan müvəffəqiyyətin kəsir tarixdə. O İmam Sadiq əleyhissalamın yaxınlarından biri var idi ki, İmamın evinə get-gəliş eləyərdi, İmamla həm səfər olardı. Mədinədə bazarların günlərindən birində ki, bazarda İmam Sadiq əleyhissalamla yol gedirdi, və bir nəfər ki, başqa bir dindən olan var idi. Özdə İmama qarşı əks mövqe idi. Deyil bu dinin keçkəsi İmamın peyğəmbər gətirən dinin qəbul eləməmişdi. İmamın dinini qəbul eləmirdi. İmamın yanında olan bunun anası haqqında çox xoşa gəlməz sözlər dedi. İmam Sadiq əleyhissəlam onu bəlk tənqid elədi. İmama dedi ki, ay İmam, bu ki sənə düşməndir, budur və bunlar ki sizlə daim müxalifdir. İmam dedi ki, onun mənnə müxalif olmaq onu mənim dinimi qəbul etməyə eləməmayı bəyam əsas verirmi? Əvvəla budur ki, sən bir haram iş görəsən, dilinə bu sözləri gətirəsən, ağzına bu sözləri alasan. İkinci budur ki, Sənə kimi icazə verib ki, onun anasını təhqir eləyirsən. Hansı ədalətə uyğundur? İmam Sadiq əleyhissəlam onu yanından uzaqlaşdırdı. Hətta o şəxsin barəsində ələ gələn məlumat tarixdə budur ki, ağqibəti xeyr olmadı. Dünyadan zəlalətlə köçdü. Baxın, nə olsun İmamın evinə gedib gəlir. Nə olsun İmamla həm söhbətdir, nə olsun İmamla həm səfərdir. İmamlar haqqın müdafiəsin və haqqın yaşayışın haqqın öz meyarları ilə təqdim ediblər insanlara. O bir nəfər Subveyndə Muaviyə bərk söyüş söyürdü, bəlkə təqrir eləyirdi. Hz. Əmir Əl-Mümin burdu ki, bu nə işlərdir tutursuz siz? Bu nə işlərdir görürsüz siz? Dedi ki, ya Əli, Muaviyə də Allahın dininin düşmənidir. Dedi, sən ki Allahın dininin dostusans. Sən ki iddia eləyirsən mən Allahın dininin dostuyam, Muaviyə Allahın dininin düşmənidir. Sən ki Allahın dininin deyirsən dostuyam, gəlim sən Allahın dinindən düşməni ilə döyüşəsən. Döyüş bucudur bəyəm. Sən birinci Allahın istəmədiyi işləri yerinə yetirsən, haqq qəhli gərək haqqın öz ölçülərində rəftar eləyə. Haqqın əhli gərək öz rəngin saxlaya. Sən ki bu ədəfsiz sözlərinlə haqqın rəngini itirirsən. Necə ola bilər ki, biz tarixdə dünyaya haqlı olduğumuzu isbat eləyərik. Bir halda ki siz bu cür məsələyə yanaşırsınız. Baxın, həzrət Əli əleyhissəlamın haqqı qəsb olanda həzrətənin qapısına gələnlərdən biri kimi idi. Əbu Sufyan Muaviyənin atası. O müşrik, peyğəmbərə bu qədər əziyyət eləyən gəldi dedi ki, "Ya Əli, əgər icazə versən səndən beyət eləyim. Bunlarla döyüşək." Baxın, həzrət Əli əleyhissəlam haqqın bu rənginə müşrikin rəngin qatmadı ki, mən Evimdə oturmaqla o mübarizəni eləyirəm ki, evimdə sükut eləməklə dünyaya İslamın həqiqətən çatdırıram. Nəyin ki sənin kimlərlən əl əl-ələ verəm bəzilərinə qarşı müharibə elan edəyəm. O müharibədə zahirən qalib olmaq da məğlub olmaqdır. Kiçün ortada İslam uduzdur. İslam aradan gedir, İslamın hüquqları insanlara çatmır. İslam insanların əlinə şəffaf formada yetişməyəcək. Elə mən buna xatir sükut eləmişəm ki, İslamın öz rəngin insanlara dəyişməsinlər, ona başqa rəngi vurmaq istəməsinlər. Bular ki, mənim haqqımı qəsb edib, buna xatir ki, İslamı öz bildikləri rəngə boyasınlar, insanlara təqdim eləsinlər. Mənim sükutum o rənglərin hamısını nəyin nə qarşısında bir maneyədir. Mənim sükutum o rəngləri qoymur İslamın şəffaf rənginə bulaşa. Baxın Əhl-beytələyhissalam, Hz. Əmirəleyhissalam daim istiyiblər insanlara haqqın öz rəngini bərgərar eləyələr, haqqın öz rəngini göstərdələr. Həm Hz. Əmirin 25 illik dövründə, həm 4 il 9 aylı xilafət dövründə bütün halı həyatında bunlar gözədəyib. Səvadə var idi, bir dənə xanım çox şücaətli bir xanım idi. Sufvey muharibəsində bəzilərinə deyirdi ki, Muaviyə ilə döyüşmək vəzifə borcumuz, borcunuzdur. Heç kəsin haqqı yoxdur Muaviyə ilə döyüşdən geri çəkilə. Təşviq elirdi Sufveyndəki cemaahat Muaviyə ilə döyüşsün. Hzrət Əmirül-Müminin şəhid olmuşdu. Bir gün bu səvadə xanım durdu, gəldi şama gəldi Muaviyə bu siriblə ərtatdan şikayət elədi. Bax bu xanımın şücaətinə dedi sənin göstərişinlə bu siriblə ərtat bizim kişiləri öldürməsəydi, sənlə döyüşə biləcək kişilər var idi. Bu gün mən gəlib sənə şikayət eləməzdim ki, sən nahaq yerə insanların qanını tökürsən. Muaviyə Səvadiyə dedi ki, sən nə istəyirsən məndən? Məni təhdid eləyirsən nəslinə, cazibətinin, kişilərinin şücaəti ilə? Dedi ki, mən səndən Bunu tələb elirəm ki, sən haqqın yoxdur, sənin zülm eliyənlərin mənə zülm eləyirlər. Muaviya dedi ki, sən o adamsan ki, Sufeyndə cemaahatı mənə qarşı hissiyana çağırdı, mənə qarşı muharbəyə çağırdı. Dedi, "Bəli, mən çağırdım. Sənlə muharbə eləmək hər bir kişinin borcu idi. Hər bir iman əhlinin borcu idi ki, səninlə muharbə eləsən. Sən Allahın dini ilə düşmənsən. Əgər düşmən olmasan, bu sirbinə Ertat kimsini göndərib bizi bu vəziyyətə qoydurmazsan, Əla uşaqlarımıza bu qədər təcavüz elətməzsən, bu qədər bizə zülm eləməzsən, əkin sahələrimizi yandırmazsan, məhv eləməzsən, xaraba qoymazsan diyarımızı, məmləkətimizi. Muaviye dedin mən səni göndərəcəm öz şəhərinə qaytarıb bir dənə üryan dəvənin üstündə göndərəcəm səni, yəni əziyyətli bir halda. Gedəsən ora mən Busri bin Ertata da xəbər eləyəcəm, sənlə özün hesab çəksin. Başladı xanımı təhdid eləməyə. Xanım gördü ki, Muaviye də da bundan nə gözləsin, amma gəlib sözün deməyə. Dedi ki, Allahın salavatı olsun o şəxsün qəbrinə ki, ədalət də onun elə özü ilə qəbrdə də dəfn olundu. Muaviə dedi ki, o şəxs kimdir ki? Dedi kim olacaq? Əli ibn Əbi Talib. Dedi nə gördün ki, bu Əlidə sən də gəlmisən onun ədalətindən mənə bir məsələ danışasan, mən onun ədalətini sən də xatırladasan. Ki Muaviə hər dəfə Əlinin adı gələndə, hətta öldürürdü ya. Zindandan çıxardıdı bəzilərini ki, Əli ibarəsinə fikrinizi dəyişmisiz deyirdi. Xeyr, Əli'dən dönməlik dərhal nəənirdi. Şəhadətə yetizdirirdi. Dərhal öldürdürürdü, dərhal boynunu vurdururdu, əllərini kəsdirirdi. Hər zülmə eliyirdi ki, narahat olurdu Əlinin adı barəsində. Bu bunlar əl ələ veriblər ki, Əlinin adı ortadan getsin, peyğəmbərin adını dərhal ortadan aparacaqlar. Peyğəmbərin adının sabit qalmağı Həzrət Əmirül Möminin və məsumlar röhdəsinə götürüblər. Canın qurban eliblər peyğəmbər adı qaim yaşasın. Hazreti Əmirül Möminənin Hazreti Fatimənin şəhadətində bu sözü dedi ki, mən xanımım Hazreti Zəhranı qurban elədim peyğəmbərin adı mənbərlərdən çəkilsin, minarələrdən çəkilsin. Ki bu qəziyə ki, çox eşidilmiş bir qəziyədir. Dedi ki, mən o şəxsi deyirəm ki, salavat olsun Allahın salavatı olsun onun o şəxsin ruhuna ki, ədalət də onunla bir yerdə qəbrdə dəfn olundu. O Əli ibn Əbi Talibdir. Dedi nə görmüsən ki bundan danışsam? Dedi gördüklərimdən birini danışım sənə. O zaman ki deyir mən gəldim Hz. Əl-Ələyə salama deyir Əliyə ibn Əbi Talibə dedim ki sənin məmurların bizlə zəkatla bağlı bir mövzuda biraz mübahisə olub məntəqəmizdə. Bir az cəmahatla sərt danışırlar, biraz əziyyət eləyirlər cəmahata bəzi şeylərdə. Deyir Əmirəl-Müminin mübarək göz yaşları axırdı üzünə. Hönkür-hönkür ağlıyırdı. Üzrxaqlıq elirdi. Deyir əlin qaldırdı deyəndə ki, Pərvərdigarə: "Sən şahid ol ki, mən heç vaxt məmurlarıma göstəriş verməmişəm ki, insanlara zülm eləsin. Sən şahid olcu Allah, mən daim demişəm insanların haqqını bərpa eləyin." Deyir bir çağız qələm gətizdirdim. Bu ayəni yazdı. Ərəf surəsinin 75-ci ayəsidir ki, həzrət Şuaybin ayəsi. Ki, Bismillahir-Rahmanir-Rahim. Qadzaətukum bayyina, bayyinatum min rabbikum. Qadzaətukum Çaətkum bayyinatun min rabbikum fa'aful kilala wal vəl meizan wala tabkhus-nas asya'ahum wala tufsidu fil arzi ba'da islahihha zalikum khayrul lakum in kuntum mu'minin Hənan bu surəni deyir yazdı mənə dedi ki bunu çatdır mənim məmurlarıma. Bu ayənin mənası budur ki, həzrəti Şüeyb ki o zaman ki gedirdi dedi o zaman ki Allahın dəlilləsin üçün yetişəcək. Orda o Haqqa və ədalətə öz əhdinizə, peymanınıza e, vəfalı qalın. Əhd peymanınızı üstə möhkəm diyanın cəmaatın əşyası, malların zay eləmin, xaraba qoymayın. Yer üzündə peyğəmbərlər, anbiyalar islahat yaradandan sonra fəsad törətməyin. Əgər imanınız varsa bu bu sizin üçün çox xeyirlidir. Bu ayəni yazdı deyir, məndən bu qədər üzrxahlıq eləyən halda məni göndərdi. Gətirdim onu və təqdim elədim məmuriyyətinə. Dərhal o gördükləri işdən al çəkdilər ki əlbəttə Muaviyənin məmuru bu sribnərtat qədər insanları öldürmürdü ya. Bu qədər zülm eləmirdi ya. Hər hansı bir halda biraz mümkündür uca səslə danışa, biraz təhdid formasında danışa, bundan belə həzrət Əmirəl-Müminin mübarək göz yaşları üzünə axırdı. Dedi ki, Allah sən şahid ol ki, mən belə bir göstəriş verməmişəm. Mən belə bir şey deməmişəm insanlara. Mən daim insanlara bunu çatdırmışam ki, peyğəmbərin gətirdiyi qanun budur ki, insanların haqqını bərpa edin. Heç kəsin haqqını yeməyin. Nə qoy münüs haqqınıza zülm oluna, nə başqalarının haqqına zülm eləyin. Ədalətlə dünyada yaşayın. Ədalətə, ədalətin bərpasına xatir hər şeyinizi qurban eləyin. Quranın bu ayəsinə nisbət ədalət əleyhinizə də olsa birdən qəbul eləyin. Bilin, xoşbəxtliyiniz bundan ibarətdir. İmam Sadiq əleyhissalam deyir, get böyük insanların qarşısında diz vur, nəsihət eləyənlərin qabağında diz çök. Bilsən ki, o nəsihətində sən istəmədiyin sözlər sənə deyiləcək ürəyin nəfsini götürməyən ifadələr sənə deyiləcək. Amma sənin o danlaq, o tənqid sənin xoşuna gəlməsində çalış orada diyan, əgər diyana bilsən xoşbəxt olacaqsan. Hz. Əmirül Möminə məhsullar insana bunu öyrədiblər. İmam Sadiq insanlara bunu təlim elirdi. Əleyhissalam -Əl -Əl deyirdi, Əliyinə də olsa birdən ədaləti qəbul elə, bir xoşbəxtçiliyin bundan ibarətdir. Səvadə dedi ki, Maviya, indi mən səni necə Əli ilə müqayisə edib Osmanlına Ertat kimi deyildi Əliyinin məmuru. Adi bir xoşa gəlməz halda Əliyə şikayət elədik, hünkür önkür ağlayıb zırxaqlıq eləyirdi. Ki və dərhal məktub yazırdı, bir ailəyə müraciət elədi. Yəni qadza etkum bəyinətun min rabbikum o zaman ki o həqiqət gəldi bəyinə sinəlinizə yetişdi. Yəni dərhal o əhd-i peymanınıza vəfalı olun belə işləri görmən insanlar arasında. Səvadə dedi ki, maviya əl ilə dünyada heç kim müqayisə oluna bilməz. Ona görə deyirəm ki, ədalət həmin o şəxsin özü ilə qəbrində dəfn olundu. Assalamu aleykum və rahmetullah və bərəkət.